Salam dəyərli izləyicilər. Son vaxtlarda ölkəmizdə böyük həyəcana səbəb olan koronavirusdan bağlı dünyada bir çox önəmli tədbirlər yerinə yetirilir. Onlardan ən çox və təsirli olanlardan biri də Nigeriyada gerçəkləşdirilib. Kanal 13 olaraq indi sizə Nigeriyada koronavirusun yayılmasını önləməyə yardımcı ola biləcək 10 vərdişi təqdim edəcəyik. Materialı sizə mən Arzu Sayadoğlu səsləndirəcəm. Başladıq. 1. Xəstəliyin səbəbini bəlli etmək üçün uyğun yoxlama nəzarəti edilməyənə dək xəstə insanlarla yaxın təmasdan uzaq durun. 2. Küçələrdə qarşılaşdığınız insanlara yardım etmək üçün tibb doktorlarına zəng edin. Özəlliklə insanda baş fırlanması hiss edilərsə, yetərli bilgi olmadan özünüz özünüzə qulluqla kifayətlənməyin. 3. Xəstələndiyinizdə evdə qalın. Xəstəliyinizi təşxis etmək üçün tibb uzmanları ilə danışıb məsləhətləşin. Üstü qapalı məkanlarda qalmağa daha çox üstünlük verin. Uyğun nəzarət yoxlamaları edilənə qədər bütün görüşmələri ləğv etməkdən çəkinməyin. 4. Xəstə olduğunuzda öyüsürüyünüzü əlinizlə örtün. Sonra həpçiliyin. Evdəki sıx-sıx təmas etdiyiniz əşyaları spreylə təmizləyin, dezinfeksiya edin. 5. Sağlıq və səhiyyə işçiləri virus daşıyıcısı olmaqdan qaçınmaq üçün üz maskalarından istifadəyə üstünlük verməlidirlər. 6. Virus əlamətləri olan nəfərlər üz maskasından istifadə etməlidirlər. Başqaları da bu xəstəliyə yoluxmasın deyə. 7. Uyğun gigiyenik qaydaları yerinə yetirmək gərəkdir. Ayaqyoluna getdikdən sonra, yeməkdən öncə, burnunuzu üfürdükdən sonra, öskürük və askırıqdan sonra əllərinizi 30 saniyəliyinə şorba suyu ilə yuyun. 8. Təyyarədə uçarkən və ya digər nəqliyyat vasitələrindən istifadə edərkən dostluq qurma zamanı deyil. Dostluq quracağınız şəxs siz bilmədən öncəsində xəstəliyə yoluxmuş olan birisi ola bilər. 9. Burnunuzdan və ya ağzınızdan bayıra tullanan damcıları önləmək üçün özünüzlə kənardakılar arasında ən azı 2 metr ara buraxın. 10. Xəbərdar olun və ölkədə koronavirusa nəzarəti yerinə yetirən aidiyyatı qurumlar tərəfindən təklif edilən öyütlərə qulaq verib yerinə yetirin. Xəstəliklərlə bağlı edilən tədbirlərdən bilgili olmaq üçün hər zaman uyğun telefon nömrələrini telefon kitabçanıza qeyd edin. Sonda hər birinizə sağlam həyat arzu edirik. Videonu bəyənərək digər insanların da maariflənməsində töhfə vermiş olarsınız. Yoluxmaların qarşısını almaq üçün bunları bilmək və yorumlarınız və paylaşımlarınızla bizə dəstək ola bilərsiniz. Sağ olun.